Amma fikrimiz nə edən məhkəmədir bu həbslərlə bağlı və bu məhkəmə ilə bağlı? Bu həbslərin heç bir hüquqi əsası yoxdur və bu məhkəmənin də hüquqi əsası yoxdur. Çünki Şəhidlər Xiyabanını ziyarət etmək heç vaxt hansısa bir icazə ilə olmayıbdır. Kiməsə xəbərdarlıq etməklə olmayıbdır. Əgər hakimiyyət bundan sonra Şəhidlər Xiyabanının ziyarətini bu formada deməli, rəsmiləşdirmək istəyirsə, onda zəhmət çəksin propsk sistemi tətbiq eləsin. Orada bir post qursun, propsk sistemi tətbiq eləsin ki, adamlar propsk-la buraxılsınlar. Yəni, kimi istəsə ona propsk versin, istəməsə verməsin və adamlar da öz işin bilsin ki, Şəhidlər Xiyabanının elə-belə sadəcə vətəndaş öz qəlbinin hökmü ilə gedib ziyarət eləyə bilməz, amma ancaq hökumətin propsk ilə gedib ziyarət eləyə bilər. Bu, tamamilə saxta, qanunsuz, hüquqa zidd bir hərəkətdir və əgər Şəhidlər Xiyabanını ziyarət etmək, şəhər məzarına gül qoymaq cinayət hesab edilirsə, bəli, biz bu cinayəti etməyə cəhd göstərmişik, çalışmışıq. Amma əks təqdirdə burada bir cinayət bu belə deyilsə, yəni bu hadisə cinayət deyilsə, bu zorakılığı polis törədibdir. Süni şəkildə qalmaqal yaradıbdır. Polis insanlara qarşı zorakılıq tətbiq eləyibdir. Çoxlu sayda insanlar polis idarəsinə aparılıb. O cümlədən Əli bəy Kərimli də, mən də həmin gün deməli gözaltına alınmışıq, polis idarəsinə aparılmışıq. Hesab eləyirəm ki, bu hakimiyyətin növbəti qanunsuzluğudur, növbəti saxtakarlığıdır və repressiyaların yeni dalğasının başlanmasına bir işarədir. Cəmil bəy, siz niyə partiyasız, məhkəmənin önündə deyilsiniz? Buradasın, məhkəmənin önündə gedə bilirsiniz. Buradakı mənzərəni siz özünüz görürsünüz. Məhkəmə binası faktiki olaraq mühasirəyə alınıbdır polis qüvvələri tərəfindən və məhkəmənin yaxınlığına heç kəsi buraxmırlar. Bu, özü də ciddi qanun pozuntuluğudur və bu məhkəmə prosesindən hakimiyyətin narahatlığının bir ifadəsidir və bu özü də Azərbaycanda məhkəmə sisteminin polisin bir əlavəsinə çevrilməsinin aydın bir görüntüsüdür.